Buy, reis. Nə qazırsan, əsən burada? Hə? Qazıram da, türmədən qaçmaq üçün vaxt getməsin. O, işin irəli, işin irəli. Həsən başın çatdaqlığına qartalacaq. Hə, bu nə fit fasonda? Buna bax, taxta tuxtadın, mücürdün, adı yıxıb gətirmişsən. Hara qatırsan, əsən, hara qatırsan? Hə, də sənə deməliyəm də, sən özcəsi döyürsən ki, sən bu boyda türmənin rəisisən, rəisi. Həm də sən, mənim ata əvəzimsən, ey başa iş bir nətəri. Mən atamı heç sənə qədər görmürəm. Ata belə olur da. Sən oldu, rəis, o ata əvəz söhbət dedimi? Yəqin sən ata kimi südümə halal eləyirsən də, yəqinə. Halal olsun, halal olsun. Ay, nə halal olsun. Mən sana süt verirəm, halallıq da verim. Dedim orada burada deyim, mənim adıma söz çıxartma. Rahat olma.